Gəncədə kafedə partlayıcı maddə atan şəxslərin axtarışları aparılır. Bu barədə OX24.com-a Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə Regional Qrupunun baş inspektoru polis kapitanı Eşkin Qasımov bildirib. Gəncə Şəhər Baş Polis İdarəsinə şəhər ərazisindəki kafelərdən birində partlayıcı maddə atılması barədə məlumat daxil olub. Dərhal Baş Polis İdarəsinin və 2-ci Polis Şöbəsinin əməkdaşları hadisə yerinə cəlb olub. Müvafiq araşdırmalar aparılıb. Hadisə nəticəsində xəsarət alan olmayıb. Hazırda hadisəni törətməkdə şübhəli bilinən şəxs və ya şəxslərin müəyyən edilməsi istiqamətində zəruri əməliyyat axtarış tədbirləri davam etdirilir.